edirəm sizə. Doktor Milani, sizə minnətdarlığımı bildirirəm. Əli artıq neçə gündür ki, klinikadadır, müalicəsi davam edir və artıq Əlidə bir hissiyyat oyanıb. Buna görə həkimlər də çox sevinirlər. İnşallah o günü Allahım bizə göstərsin ki, Əli bu studiyada qaça-qaça gəlsin mənim yanıma. Bax, mən onu gözləyirəm. Səbirsizliklə mən onu gözləyirəm. İnşallah. Və o gün olsun ki, mənim şahid qardaşımın da, şahidin də əməliyyatı üçün lazım olan o 4500 manat ki var. Bax, o 4500 manatı biz toplaya bilək. Dəyərli insanlarımız var, dəyərli qardaşlarımız var, bacılarımız var ki, şahidin də yeriməsi üçün əməliyyatına ehtiyacdır. Bax, bu pul, bu pulu, bu məbləği toplamaqda şahidə kömək olacaqlar. Mən buna inanıram. Şahidin hesab nömrəsini də görürsünüz. Şahidin kadrları da vardı. Mən o kadrları da izləmək istəyirəm. Şahid bilirsiniz ki, tək yaşayır. Anası dünyasını dəyişib. Subaydı, hələ ki subaydı. İnşallah əməliyyatdan sonra hələ bir ailə də quracaq. Baxmaq istəyirəm o kadrlara. Birlikdə baxaq. Bəzən biz həyatımızdan narazılıq edirik. Yaşadığımız problemlərin çətinliyinə dözə bilmirik. Sıxılırıq, bezirik. Amma şahidin yaşadığı çətinliyi görəndə söz tapa bilmirsən. Sadəcə adam öz hərəkətlərindən utanır. Bir yandan təklik, bir yandan ağır xəstəlik şahidin ümidlərini tamam qırır. Bircə əməliyyat ilə şahid yenidən addımlarını ata bilər. Yenidən həyata qayıdar, işləyər, ailə qurar. Bu dar, cansıxıcı otaqdan küçəyə çıxar, günəşi görər, insanları görər və şahid üçün həyatı yenidən başlayar. Sən ona kömək edə bilərsən. Yardımını əskik etmə. Allah şahidə etdiyin zərrə qədər yaxşılığa şahid olsun və bunun əvəzində sənə verəcəklərinin 1000 qatını versin. Keçirəcəyik. Can sağlığı ilə, can sağlığı ilə. Mən bunu gözləyirəm. Dəyərli insanlardan bunu gözləyirəm. Buyurun, son dəqiqələrimiz. Mən biraz Şahin qardaşın həyatına baxdım. Biz çağırış eləməliyik burada. Bu gün də federasiyamızın rəhbərliyinin yanına bir şəhid anası yaxınlaşmışdı. Sağ olsun, onu yola saldıq əməliyyata Abşeron rayon ictimaiyyəti ilə bir yerdə. Yəni mən nə demək istəyirəm? Burdan bütün müəllimlərə, özüm müəlliməm. Azərbaycanda müəllim kateqoriyasına. 4500 manat elə bir pul deyil. Mən özüm də hesabı götürdüm. Sizdən çox xahiş edirəm. Çünki o həm anasını itirib, həm evdə təkdir. Mən yataq xəstəsi olmuşam, bilirəm. Adamın yanında həyan olmalıdır. Düzdür. O vəziyyətdə bütün Azərbaycan xalqına, bütün Azərbaycan zabitlərinə, müharibə veteranlarına, müəllim həmkarlarıma, hərbi müəllimlərə, yəni özüm nümunə olaraq attığım addımı atacam, onu burada demirəm. İlk addımı siz atın elə. Bəli, mən götürdüm və sizdən xahiş edirəm, o İnstagramda, Facebookda onun şəklini qoyun. Hesab nömrəsi burada çox adam yazıb götürə bilmir. Hesab nömrəsi ilə qoyun, adama ən azı 1 manat, yuxarısı 10 manat və 20-100 manat qoysaq, mən deyim ki, mən istəyirəm ki, gələn həftənin 5-ci günə qədər Azərbaycan xalqı öz gücünü o tək insana göstərəcək. Minnətdaram sizə, Qarabağ qaziləri. Təşəkkür edirəm bugün proqramımıza gəldiyinizə görə. Sizinlə fəxr edirik. Uğur olsun hər birinizə.